Azərbaycan Ermənistanla sülh danışıqlarının başlamasında və regionda dayanıqlı sülhün təmin edilməsində maraqlıdır. Bu fikirləri prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdir-i Hikmət Hacıyev bu gün Bakıda keçirilən Mədəniyyət naminə sülh qlobal kampaniyasının tərəfdaşlıq forumunda çıxışı zamanı deyib. Tədbirdə işğaldan azad olunan ərazilərdə Azərbaycanın mədəni abidələrinin sistemli şəkildə məhv edildiyinə də diqqət çəkilib. Forumda çıxış edən prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev Ermənistanın işğaldan azad edilmiş ərazilərində mədəni irsin məhfili ilə məşğul olduğunu bildirdi. Prezidentin köməkçisi beynəlxalq ictimaiyyəti bu kimi məsələlərə diqqət yetirməyə çağırdı. Azərbaycan xalqının regionda sülh və sabitliyin möhkəmləndirilməsinin tərəfdarı olduğunu vurğuladı. Təəssüflər olsun ki, 30 il ərzində davam edən danışıqlar prosesində Azərbaycan Respublikasına təqdim olunan sül ədalətli sül deyil. Bu işğalın nəticələrinin qəbul edilməsi Azərbaycan ərazilərinin işğal altında olmasını özündə ehtivan sülüdür ki, bu Azərbaycan dövləti üçün, Azərbaycan xalqı üçün qəbul edilməzdir. Məs sül olduğu şəraitdə mədəniyyətin inkişafından da danışmaq olar. Mən 30 il ərzində işğal dövründə Azərbaycanın mədəniyyət abidələrinin və Qarabağdakı olan mədəni izimizin və irsimizin dağıdılması, təlah edilməsi və bunun bariz bir nümunəsidir. Mədəniyyət naziri Anar Kərimov da Ermənistanın Azərbaycanın mədəni irs obyektlərini dağıtdığına görə məsuliyyətə cəlb edilməli olduğunu deyir. Nazir açıqlamasında ötən ilin noyabrından etibarən işğaldan azad olunmuş ərazilərdə mədəniyyət abidələrinin monitorinqlərinin davam etdirildiyinə və hazırki mövcud vəziyyətə diqqət çəkdi. İşğaldan azad edilmiş ərazilərdə tarix mədəniyyət abidələrimiz eləcə də mədəniyyət müəssəələrimiz aşkar edilir ə rəqəmlər haqqında demək istərdim ki, təxminən 400-ə yaxın tarix mədəniyyət abidəsi bu vaxta kimi aşkar edilib, 160-a yaxın yeni tarix mədəniyyət abidəsi aşkar edilib və eyni zamanda 800-dən çox mədəniyyət müəssəsi yerləri aşkar edilib. Təəssüflər olsun, qeyd etməli ki, 90% Hətta bəki də 95 faizi bu tarix mədəniyyət abidələri və müəssəslərin vəziyyəti acınacaqlıdır. Tədbirdə eyni zamanda Azərbaycanın maddi mədəni irsinin dağıdılması ilə bağlı beynəlxalq təşkilatlara çağırış edildi. Bu məsellərə daha çox diqqət yetirilməsinin vacibliyi vurğulandı. Zeynə Mirzeyeva, Samir Göylərli, SPİX xəbər.